Nur, bax, dəniz sanki çəkilib, sanki nəfəs ala bilmir. Hə, səsi də gəlmir. Xəzər bu qədər səssiz olmamışdı. Ayan, buna bax, oyuncaq sanki hərəkət eləyir. Salam, sən kimsən? Niyə burdasan? Mən Villayam. Mən burada çoxdandır təkəm. Balaca sahib məni burada unudub gedib. Olub dənizə. Çox heyf, balıqlar da ölüb. Bəs biz nə edə bilərik? Dənizə həyat sürmək üçün az da olsa hərəkət etmək kifayətdir. Plastik tullantı, unutqanlığı, insanlar zibili tullantıları sahilə və dənizə atır, amma dənizin ağladığını, quruduğunu, çirkləndiyini əhəmiyyət vermirlər, görmürlər. Mən bu tullantıları təkrar istehsal edən və alternativ enerji istehsal edə bilən robot dostuma təhvil verməyə gedirəm, qayıdacağam. Nur, hamısını yığaq, dostlarımızı da köməyə çağıraq. Dəniz necə də sevinir. Ayan bax, suyun rəngi dəyişir. Sanki dəniz bizə təşəkkür edir. Dəniz yeniden nəfəs alır, həyat geri qayıdır. Təbiətə qayğı gələcəyə saf sevgi deməkdir.